Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bugün sizə qiyməti cəmi 27 min manat olan həyət evimizi təqdim edəcəm. Həyət evi qeyd edirəm, ancaq həyəti çox kiçikdir, maşın yerləşmir. Evin yerləşdiyi yer Sabunçu rayonu Ramana Safxoz qəsəbəsidir. Fətəh marketin yaxın məsafəli idi. İki otaqlı evdir, qazı, su, işığı, daimi fasiləsizdir, kommunallar hamısı var. 166 sayılı, 163 nömrəli marşrut yoluna yaxındır. Evin yaxınlığında məktəb, market hamısı var. Mətbəxlə sanitar qovşaq istifoldur. Sənədi isə sərəncamdır, yəni icranın sərəncamı. Yerdən də iki daş kürsüdən. Hər tərəfdə yaşayış yeridir. Əlavə sualınız olarsa, zəng eləyin, məlumat alın. Qiyməti cəmi 27 min manatla satışa çıxdı. İzlədiyiniz üçün təşəkkürlər.